Özünü təqdim edin. Mən Qəbələ rayonunun Bum qəsəbəsi nə? Yaşayırsınız. Rəşidova qəribə. Probleminiz nədədir? Mən, nəyilə bağlı müraciət edirsiniz? Mən problemimdir ki, 20 ildir. Mənim torpağımı Eybov Fəhrad qardaşımdır. Eybov Telman. Mənim torpağımı əlimdən aldılar, avladı pasportumu da əlimdən alıbdılar ki, gedib yeri dəyişəcək, amma dəyişməyiblər yeri. Gəlmişəm, prezident aparatından neçə dəfələrdən gəlmişəm, Milli Məclisə gəlmişəm, heç bir təşkilat işimizə baxmırlar. Yox, bir şey soruşum sizdən. Bax, bu məsələ rayon səviyyəsində müzakirə olunmuyor ki, siz prezident aparatından müraciət eləmişsiniz, yoxsa rayonda... Getmişik, prezident, biz... İcra hakiminə getmişik. İcra hakimində gedib dərdimizi demişik. İcra hakimi mənə deyir ki, yoldaşıma deyir ki, bunu tutun, basın içəri, bu xanımı da atın bayra. Mən nə günahım var ki, mən bayra atıram, mənim aləm tutulur. Nəyə görə tutun ki? Sən niyə haqqı istəyirsən? Onlar sizin qardaşınız nəyinə məşğul olur, nə iş görür ki, yəni nəlində hansı resurs var ki, sizə qədər təzik edir? Bizim əmlakımız var. Mən əmlakım, mən bağışlayım məni qardaş, mən o vaxtı diqretə çıxanda, mən bölgə olunanda, mənə oradan 47 dənə qoyun verilibdir. O 47 dənə qoyunu mənim adım olubdur. Kim verir 47 qoyunu? Qalxoz. Qalxoz. Bəli, qalxoz verilibdir. O qoyunlar veriləndə, mənə əmlaq payı düşəndə, ondan ötər sürdü, mənim qardaşım var, o Eybov Fəhradla Telman. Gəldi qapıya, qapıya gəldi mənim yoldaşımı. Başladılar söyməyə, bağışlayın məni, mən deyilən sözlərin hamısını deyim. Mənə dedim, yoldaşıma dedi ki, sənin dedi əmlakın var, sən əmlakın filanlayım. O qeyrətsiz qardaşdır. Qeyrəti olmuş olsa, o bacının ərinə o sözü deməz. Ondan ötərdə mənim yoldaşım durdu, mənə apardı, onlara getdi. Yenə də ondan o abıra gəlmədi. Abıra gəlmiş olsaydı, mən gəlib buralara çıxmazdım. Sizdə ərazi nə qədərdir, neçə hektar? Bir hektar 36 sotuq. O hansını zəbt edir? Bəli. Bu əkir. Taxıl əkir. Mənim yoldaşım dəfələrdən ona deyib ki, Fərad, bacın gözü yığılsın deyib, gözü yığılsın deyib. İldə ona 100 kilo boğda ver. O, məsəl, deməsin ki, mənim haqqımı qardaşım yiyir, mən buna heç nə vermədim. Heç olmaya 100 kilo boğda ver, onun gözü yoldan yığılsın. Onu da biləmir. Gedirəm icra nümayəndəsinin yana, icra nümayəndəsi deyir ki, bizim bu işə səlahiyyətimiz çatmır. Sən səlahiyyətin çatmırsa, bəs, mən niyə sosial almıram? Sən kağız verirsən ki, əkilməyibdir. Amma əkilir. Əkilir deyib, mənə sosial da vermir. Bir şey soruşum, sizdə o torpaq kimin adınadır? Torpaq... Ailəmizin. Dörd uşaqdır, iki də özümüz. Yəni sizin adınızda pay torpaq? Bəli, bəli. Bütün sənə... Sizin adınızda olan torpaq necə ola bilər ki, bələdiyyədir, kənd sovetidir və yaxud da icra nümayəndəsidir, icra hakimiyyətidir, bunlar necə dana bilər? Orada, qardaş, 14 hektar yer bələdiyyə şotundan, məsələn, kənarda saxlayıbdılar. Kənarda saxlayıbdılar. O yeri satıb yeməkdən ötəri. Yeri satıb yeməkdən ötəri. Ona görə də bizim işimizə nə bələdiyyə baxmır, nə icra hakimi baxmır. İcra hakimi yanına gedirəm. Mən telefonla zəng eləmişəm ki, Telma, dokumentləri ver, biz işimizi görək. Başladı söhüşə. Mən heç kəsi tanımıram, icra hakimi bələdiyyəm, ondan sonra prezident bələ, ondan sonra bütün milləti ad çəkib, bayaq söylədiyim formada. Söylədiyim formada ki, onlar belə bir aləsini söylüyür. Prezident də söylüyor. Bəli, prezidentimizi söylüyor, icra başçısında oturanları söylüyor ki, mən heç kimdən qorxmuram. Qorxmuram. O belə vicdansız adam. Büyümə kimi müəyyən nəticələr əldə olunsaydı, əlbəttə biz yenidən süründürməsi ilə düşüb bu səviyyə gəlib çıxmazdıq. Bizi siz çağırmamışsınız hər halda. Biz özümüz gəlmişik, dərdimizi götürüb. Doğrudur, bizi artıq bizim Azərbaycan Respublikasının konstitusiyası, bütün 158 maddədən ibarət olan konstitusiyası tam mükəmməl vətəndaşların vətəndaş formata mükəmməlləşərək dünya dövlətləri qarşısında ən tərbiyəli Azərbaycan vətəndaşı kimi təmsil etməyə imkanı var. Ancaq baxmayaraq ki, bizim cinayət məcəlləsi 99-cu 4-6-cı maddəsi
Azərbaycan vətəndaşlarında bərabər hüquqluğu pozur, mülkiyyət hüququnu pozur, talamaçılığı pozur, ailə hüququnu pozur. Belə ki, ailə konstitusiyamızın 21-ci maddəsidir ki, dövlət tərəfindən Azərbaycan dövlətinin ailələri dövlətin təməl mənbəyi olduğuna görə dövlət tərəfindən dəstək alır. Bu qanunların heç birini Azərbaycan vətəndaşları təsir eləməyib bu cinayət məcəlləsini qəbul etməyə. Bu konstitusiya amma Allah rəhmət eləsin Heydər babaya. O sadə olaraq bizə özünü göstərib getdi. Bizi şişdirdi. Mən Heydər babanın qəbri üstünə də ziyarət eləmişəm. Ki baba, qurub dövləti tapşırdığınız məmurlar bizi də işğal etdilər. Yazı komissiya sədri olmuşsunuz bu konstitusiya qəbul olunanda. O konstitusiyadan bəhrələnə bilmirik. Aman vermir. Çünki xalqın referendum yolu ilə seçdiyi konstitusiyanın 158 maddədən ibarət konstitusiyanın bir maddəsindən Azərbaycan Respublikasının vətəndaşı bəhrələnə bilmir. Niyə? Çünki Azərbaycan Respublikasının cinayət məcəlləsinin 99.4.6-cı maddəsi Azərbaycan Respublikasının vətəndaşları arasında pərakəndəlik salır və Azərbaycan dövlətinin vətəndaşlarını təbəqələrə böldür. Güclü, güclüsüzü. Sanki xarici dövlətlərlə dövlətlər mühakimə olunur, güclü mühakimə olunmur. Həmən ideyə inandı. Ancaq konstitusiyamızın heç bir maddəsində o əksini tapmayıb. O konstitusiya dövlətçiliyə xidmət edir. Ancaq cinayət məcəlləsi işğalçılığa. Biz Milli Məclisə müraciət etmişik 7 dəfə. Prezident aparatında 2 dəfə qəbulda olmuşuq. Milli Məclisə sosial müdafiə məsələləri üzrə komissiyanın sədri Hadi Rəcəbli müəllimi yanında olmuş, qəbulunda olmuşuq ki, doluna bilmirik. Budur dolanışımız, işğal olunmuşuq. İndi bir sual verim, elə yeri gəlmişim. Buyurun. Əslində bütün məcəllər, istər cinayət, istər digər məcəllər, hamısı Azərbaycan Respublikasının konstitusiyasının müəyyən maddələri... Xeyr, 147-ci maddəsində göstərir, təhsil qalqı. Bilirəm, yəni ondan sonra bütün maddələr, yəni bütün məcəllər daha doğrusu, Azərbaycan Respublikasının konstitusiyasından və Milli Məclisin qərarlarından qəbul olunur. Bəli. Onda belə çıxır ki, Milli Məclisin özü deməli, o məcəllələri təsdiq edərkən böyük kobud səhvlərə yol verir. Səhvə yol verilməsə, vətəndaş müraciət deyir məhkəməyə. Vətəndaşın müraciətləri haqqında əslama var məndə, qanun. Mən internetə şəkilimi qoymuşam ki, məni Qəbələr oyun məmurları tam hüquqşünas etdilər. Mən o kitabları indi gətirməmişəm. Bura məndə evdə var. Azərbaycan Respublikasının vətəndaşlarının müraciəti haqqında əsasnamədə və konstitusiyamızda göstərir ki, hər hansı bir iddialı şəxs dövlət tərəfindən, məhkəmə tərəfindən hüquqi yardım almaq hüququ var. Amma biz məhkəməyə düşdük. Məhkəməyə düşdük. Bizə hüquqi yardım almaq üçün heç bir nümayəndə ayırmadı məhkəmə. Tələb etdiniz nümayəndə? Bəli. Məhkəmə. Konstitusiya ilə məhkəmə və hakimlər haqqında əsasnaməyə uyğun olaraq məhkəmə işə baxanda tam dəqiqliyi ilə, aşkarlıqla, ədalətlə iş getməsi üçün məhkəmə iclasını tərəflərin hər ikisinin iştirakı ilə qurur. Qurmağa borçludur. Ancaq biz məhkəməyə getmişik. 7 dəfə çağırışdan 9 dəfə qeyri çağırışsız. Getmişik qeyri qanun rəsmi. Öz işimizdən xəbər bilməyə. Ki, niyə yubanır? Heç birində o 7 dəfə keçirilən məhkəmə prosesində qarşı